Yine bir hafta saydım. Cümle geldi, gelmedin sen. Hami pervane şem'e doğru geldi, gelmedin sen. Hami pervane doğru şem'e geldi, gelmedin sen. Taşıp sabrimiz yanır kalbimiz, adım dillerde Mola. Sefa sendedi, vefa sendedi, gel ey ferzendi Zehra, ya ibnel Hasan, ya ibnel Hasan, ya ibnel Hasan, ya ibnel Hasan. Hamı desin görüm, ya ibnel Hasan, ya ibnel Hasan, ya ibnel Hasan. Cuma gecesi ya, cuma gecesi, bah bah. Ya ibnel Fada eşkinan de man ölüm ya nan Hasan ya nan Hasan ya nan Hasan ya nan Hasan derdi faragun sine vurmuyor baş uzadın. Olub az bar hami dillerde mehdi harda kaldı. Çok çetindi birinin uzak sefere giden yollar. Hacı Yaşar Allah sana rahmet eylesin. Güzel yazıp tükendi sabrimiz ey mahi para gec gelme. Olub de kalb evimiz para para gec gelme. Bu resmidi su seferler giden dalıca yola. Hacı Yaşar ruhun şad olsun. Bu resmidi su seferler giden dalıca yola. Kayıt diyenler ona sen dübare gec gelme. Senin derdi farağın, Şii kalbin derde saldı. Olup az berhami dillerde mehdi harda kaldı. Söze bak. Elinde alam, geley muntagam. Açıqdı yolların gel, gel ey dadiraz, o xəncərlə kəs, bu zülmün qolların gel, ya ibnəl Hasan, ya ibnəl Hasan. Sübhə kimi söz eləyəm, qudaz eləyim. Məhaldir ki, bu sözü qudazı az eləyim. Ağa İmam-ı Zaman, bu günlər sənin gözün yaşlıdır, bu gün cümə gecəsidir, sənin gecəndir.
Gözü yaşlı ağam vay aman vay vay vay. Ne qədri sübən kimi söz ilə qudaz eləyim. Məhalıdır ki bu sözü qudaz ağz eləyim. Bəh, usta dəmbər, Allah rəhmət eləsin sənə. Fəda olum sənə ey afitab-ı keşvəri can. Nə qədər cümə əsayım, dildə suzi saz eləyim. Ağa bizim də kuçədən işə gəlib bir keçəsəyən. Allah bizə nəsib eləsin imam zamanı görmək. Hədislərdə var, ağa gələndə gələr bəzi küçələr var, bəzi məhəllələr var ki, xiyabanlar. Oradan keçəndə deyər, dostlarına deyər ki, o evi tanıyırsınız, o ev vara, o işığı yanan ev vara. O bizim evimizdir, o bizi gözləyənlərin evi. Hədislərdə var, ağa imam zaman gələndə bəzi evləri əli ilə, barmağı ilə göstərər. Deyər ki, o evi baxın, o evə, o ev bizi gözləyənlərin evidir. Bizim də Allah bizim də evlərimizi o evlərdən eləsin. Amin. Allah gəlsin bizim evimizi göstərsin. Desin ki, bax o ev bizi gözləyənlərin evidir. Vay dədə, vay dədə. Bizim də kuçədən eşə gəlib bir keçəsən. Tamam şahları bir-bir sənə əyaz eləyin. Ağa gözümün kiprigin at. Bir baxışda qanımı tök, o qan ilə sənin eşqində dəstəmaz eləyim. Mən şeirə söz verəcəyəm, Ramar qardaşım şeir deyəcəyəm, amma sözüm bu olsun. Gözümün kiprigin at, bir baxışda qanımı tök, o qan ilə sənin eşqində dəstəmaz eləyim. Bir ömür, mən bilirəm, bura gələn qərdəşlərim Hüseynçilərin adındandır bu. Sən də olsun bunu deyərsən, hər kəs olsa, hər aşıq olsa bunu deyər. Bir ömür Kəbəyə sarı durub nəmaz elədim. Ağacan, hayandasan mənə göstər, ora nəmaz eləyim. يابن الحسن يابن الحسن اشتراك با يابن الحسن يابن الحسن ما شاء الله نجزل مجلسي يابن قلبنا ظهور تعجیلی آقای امام زمان سلوان.